Hökümünü verməliydilər. Onlar əmr qulubdular. Nə deyim? Sözünüz cəmiyyətə, insanlara. Evladımla mən valla fəxr edirəm. Yəni küçük görmürəm. Kiminsə kiməsə sataşmır, kiməsə eləmir. Öz azad bir insandır da. Öz fikrini bildirir. Sonsuz ve esassız hesab edirik. Bayram Məmmədovun təqsiri belə deyək ki, siyasi sifariş olmasa belə hüquqi əsaslarla öz təsirini tapmırdı və heç sürədə tapa bilməzdi. Hal şahidləri və hal şahidləri polisin əməkdaşlıq edən hal şahidləri idi. Heç bir mötəbər sübut yox idi. Təbii ki, biz bununla bağlı apellyasiya şikayəti verəcəyik. Və təbii ki, sona qədər, yəni Bayram Məmmədova bəraət alana qədər, hətta Avropa Məhkəməsinə qədər biz gedəcəyik. Yoldan çıxın, yoldan çıxın, zəhmət olsun.